Çölde gözəl külək əsir. Əsil yaz havasıdır. Kitabxanada bəzi işlərimizi bitirdikdən sonra oxucularımın evinə tələsirdim. Onlara elə bir kitab seçməliydim ki, həm oxuduqca yorulmasınlar, həm də ikinci səhifənin təlaşında olsunlar. Birinci səyyar xidmətim Mustafayeva Gülidədir. O kitabxanamızın 2014-dən oxucusudur. Gülidə demək olar ki, kitabxanamızın əksər kitablarını oxumuşdur. Bugün də mən ona Dostoyevskinin çox gözəl bir əsərini, Cinayət və Cəza kitabını gətirmişəm. Daha sonra isə ona ikinci kitab olaraq Mehdi Hüseynin seçilmiş əsərlərindən ibarət qısa hekayələr kitabını oxucumluğa təhvil verdim. İkinci səyyar xidmətim Cavadova Çiçəkdir. Çiçək xanım kitabxanamızın 2017-dən oxucusudur. Özü Evdar xanımdır. Və mən də belə düşündüm ki, gözəl xanımımıza kitabxanamızda olan Azərbaycan Kulinariyası kitabını gətirim. Daha sonra ikinci kitabı fikirləşdim və dedim ki, evdə balaca uşaqlar olduğu üçün hər halda nağıl kitabları da istəyərlər. Onlar üçün də Azərbaycan nağılları kitabını götürüb gətirdim. Və burada bugünlük səyyah xidmətimi bitirirəm.